Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Yenə də biz dağda, kənd evimizdəyik. O gördüyünüz dağlardan kekotu yamaq istəyirəm. İstəyirəm, burada dağlarımızdır. Dağlarımızda otlayan heyvanlarımız, inəklərimizdir. Dağın döşündə belə qəşəng otlayırlar. Gözəl mənzərədir, həqiqətən də. Bu da dağlarda kekotudur. Gözəl çiçəklənmiş kekotular yığırıq. Bunun üçün çıxmışıq dağımıza. Kekotu qışımız üçün yeməklərdə, çaylarda istifadə edirlər. Budur kekotumuzu yığdıq. Çox gözəl kekotumuz var. Və bunun üçün istəyirəm mən kekotu çayı dəmləyəm. Görə kekotun çayı necə olur. Artıq kekotumuzu yuyuruq, təmiz-təmiz yumalayıq. Sonra yuduqdan sonra üzərinə qaynamış su əlavə edib qoyuruq 10 dəqiqə dəmlənir. Bizim kekotu çayımız hazırdır. Yanında da moruq mürəbbəsindən həqiqətən də çox gözəl ətri var. Çayımızın ətri bütün evi bürüyüb. Kekotunu yeməklərdə, çaylarınızda istifadə etməyə dəyər. Bizə də dəstək olmağı unutmayın. Çox sağ olun.